Salam əziz izləyicilər. Bu gün mədə bağırsaq sisteminin ən önəmli ağırlaşmalarından biri olan mədə bağırsaq qanaxmalarından danışmaq istəyirəm. Mədə bağırsaq qanamaları 30% hallarda ilk əlamət, ilk təsbit edilən klinik simptom kimi də özünü göstərə bilir. Mədə bağırsaq qanamaları özünü 3 formada göstərir. Birinci hematemiz, ikinci melena və hemotokeziya şəklində. Hematemiz nədir? Hematemiz qanlı qusma və yaxud da ki, qəhvəyərəngli qusuntudur. Çox vaxt da yuxarı həzm sistemi orqanlarının qanamalarında, qida borusu, mədə, unkibah, barmaq, bağırsaq qanamalarında bu şəkildə bu əlamətlə özünü biruzə verir. Melena isə qara rəngli, sulu, parlaq, ishal şəkilli nəcis deməkdir. Qapqara, qatran kimi nəcis deməkdir və çox vaxt da xəstələrin bizə təlaşla müraciət eləməsinə səbəb olan ən çox müraciətə səbəb olan klinik simptomdur. Melena hansı hallarda görünür? Melena yenə yuxarı həzm sistemi orqanlarında qanama zamanı, yəni qida borusu, mədə, 12 barmaq, bağırsaq qanamaları zamanı görülür. Bu zaman hemoqlobinin tərkibindəki olan dəmirin, xlorid duşusu, digər fermentlərin təsirindən fermentasiya uğraması nəticəsində qaralma baş verir və nəcis qapqara rəng alır. Lakin bəzi hallarda bəzi preparatlar var ki, məsələn, bismut preparatları, dəmir preparatları, bunlar da nəcisin rəngini qaralda bilər. Hətta dəmirlə zəngin meyvə tərəvəzlə qidalandıqda dəmirin təsirindən nəcisin rəngi qarala bilər. Bunu biz xəstədən anamnez topluyuruq. Əgər dəqiq melenadırsa da, sonrakı aşama, deməli, müayinələrimizi planlaşdırırıq. Dedik ki, melena yuxarı həzm sistemi orqanlarının qanaması zamanı, həm də qəhvəyərəngli qusuntu yuxarı həzm sistemi orqanlarının qanaması zamanı baş verə bilər. Bu hansı hallarda ola bilər? Ən çox qida borusunda varis dediyimiz damar genişlənməsi zamanı qanaxmalar baş verə bilər. Qaraciyər sirozu xəstələrində çox görürük. Həmçinin Miller-Weiss sindromu dediyimiz qida borusunun aşağı hissəsinin cırılması kimi deməli hallarda qanama baş verə bilər. Ən çox 12 barmaq bağırsaq xoraları və mədə bağırsaq xoraları qanaxma ilə özünü göstərir. Ya melena kimi, ya qəhvəyərəngli qusuntu, qanlı qusuntu kimi özünü göstərə bilər. Bu zaman xəstə bizə yaxınlaşdıqsa da mütləq fiziki deməli müayinə çox önəmlidir. Xəstənin arterial təzyiqi, xəstənin nəbzi, pulsu, tənəffüsün xarakteri və digər laborator instrumental müayinələr aparırıq. Uyğundursa artıq xəstəni qastroskopiyaya hazırlayırıq. Yəni bu halda mədəyə 12 barmaq bağırsağa baxılması ən optimal, ən uyğun müayinə üsuludur. Qastroskopiya zamanı əgər biz qida borusunda, mədədə, 12 barmaq bağırsaqda aktiv qanama təsbit ediriksə də, həmin zamanda müdaxilə edib skleroterapiya ilə qanaxmanı saxlaya bilərik və sonra digər stasionar şəraitdə müalicəmizə davam edə bilərik. Əgər qanama yoxdursa da, stasionar şəraitdə hemostatik və digər müalicəmizi aparırıq. Bir də qeyd elədim, hematokeziya. Hematokeziya nədir? Hematokeziya nəcislə al qan gəlməsidir. Qıpqırmızı qanın gəlməsidir. Çox vaxtı deməli nəcisin üstünə yaxılmış şəkildə olur və yaxud da ki, defekasiyadan sonra damcı şəklində tökülür. Bu şikayətlə də xəstələr bəzən ilk dəfə görəndə müraciət edirlər. Bəzən də elə olur ki, aylarla bu şikayətlə yaşayıb sonra müraciət edənlər olur. Bəs bu hansı xəstəliklərdə görülür? Ən çox internal hemoroid dediyimiz, yəni el arasında babasil kimi tanıdığımız xəstəlikdə görülə bilər, anal çatda görülə bilər və bəzi hallarda da bu qanamanın da altından poliplər çıxa bilər, bağırsaq xərcəngi çıxa bilər, bağırsaq divertikulu çıxa bilər. Ona görə ciddi bir diaqnozlar da qoya bilərik. Əgər nəcisdə qan görürüksə də, qanlı qusuntumuz varsa da, nəcis qara rəng alıbsa da, mütləq həkim mütəxəssislərə müraciət edin. Vaxtında qoyulmuş diaqnoz həyat qurtarır. Və bu mövzu ilə də bağlı nə suallarınız ola bilərsə, şərh bölümünə yaza bilərsiniz. Vaxtımız olduqca, imkan olduqca bu suallarınızı cavablandıracaq.